Bayılda, dənizin kənarında, tam əşyalı, qanuni iki otaqlı mənzil axtaran müştərilərimizin nəzərinə. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bu gün Bayılda Kristal Abşeron premium layihələrindən olan 16 mərtəbəli binanın 11-ci mərtəbəsində ümumi sahəsi 55 kvadrat metr olan qanuni iki otaqlı mənzilimiz satışa çıxdı. Qeyd edirəm ki, mənzilimiz qanuni iki otaqdır. Sadəcə olaraq ara kəsmə asılaraq zal studiya formasına gətirilib, tam əşyalı formada satılır. Mənzilimiz kupçalıdır, ipotekaya yararlıdır, əla bir qiymətə təklif olunur. Keçirən mənzilimizi başdan sizə təqdim edim. Mənzilimizin giriş hissəsi, girişdən solda belə bir boya-boy dolab quraşdırılıb, sağ tərəfdə mənzilimizin hamam sanuzel hissəsi yerləşir. Duş kabinə yığılıb, bütün aksesuarlar quraşdırılıb. Keçirən mənzilimizin qonaq otağını təqdim edim sizlərə. Qonaq otağının ölçüləri kifayət qədər yaxşıdır. Qeyd edirəm ki, burada geniş eyvan hissəsi var, cam balkon yığılıb. Keçirən mənzilimizin yataq otağına. Yataq otağında ölçüləri kifayət qədər yaxşıdır. Qarşı tərəfə pəncərəsi var. Mənzilimizin mətbəx hissəsi yüksək keyfiyyətli mətbəx mebeli və avadanlıqlardan istifadə olunub. Hər bir gördüyünüz avadanlıq da mənzilimizdə qalacaq. Qab yuyan, paltar yuyan bu istiqamətdədir. Mənzilimizin sənədi kupçadır, ipotekaya yararlıdır. Mənzilimizin start satış qiyməti 183 min manatdır. Mənzilimiz kimə maraqlı olsa, buyurub səhifəmizdəki nömrə ilə əlaqə saxlaya bilər. İzlədiyiniz üçün təşəkkürlər.